BMT'nin qərarları əsasında yaranmış bu qurumu, onun missiyası, eləcə də o qətnamələrin həyata keçirilməsində məsuludur. Azərbaycanın müzəffər ordusu həmin qətnamələri yerinə yetirdi. Bu halda ATƏT Minsk qrupunun hazırki dövrdə fəaliyyəti nəyə yönəlməlidir ki? Hansı problemi çözməlidir? Azərbaycan öz torpaq bütünlüyünü təmin edir. Dağlıq Qarabağın içərisində yaşaya biləcək hər hansı ermənilərlə də əlaqəli məsələlər qarşıdakı dövrdə məlum 10 noyabr sazişinin nəticələrində keçiriləcək. Bənd-bət yerinə yetiriləcək. Region bütövlükdə açılır. Azərbaycanın Ali Baş Komandanı İlham Əliyevin liderliyi altında və Azərbaycana böyük dəstək verən siyasi mənəvi cəhətdən yanımızda olan qardaş Türkiyə və onun lideri Sayın Erdoğan'ın və Rusiya dövlətinin rəhbəri Putin'in razılaşmaları əsasında bölgədə daha büyük açılımlar baş verəcəkdir. Belə olan təqdirdə ATƏT Minsk qrupu nəyə çözmüş olacaqdır?